Besne vakt kaytarar, kaytarar Senden teselli bir zabit mundiri Bir cüt uduzlu aylı pagonlar Senden teselli bir zabit mundiri Bir cüt uduzlu aylı pagonlar Hay vermene Cenab leytinat Hay vermene leytinat Hoş müjdeli bir savaştan Hay vermene leytinat Çok sağ olun, teşekkürümüzü bildiririk. Çok güzel bir ifa ile başladık bugün bu mevzunun müzakirəsinə. Bəli, hörmətli tamaşaçılar, hər gün Qarabağdan qanlı qadalı, sevincli, kədərli cəbhə xəbərlərini Azərbaycana çatdıran bir şəxs vardı. O şəxs müstəqil Azərbaycanın ilk hərbi diktoru, vətənpərvərlik manlarının ilk ifaçısı kimi xalqımızın yaddaşına həkk olunan Şəmistan Əlizamanlıdır və bu gün də bizim qonağımız həmin şəxsdir. Şəmistan müəllim, sabahınız xeyir olsun, xoş gəlmişsiniz. Sabahınız xeyir, sağ olun. Özünüzü necə hiss edirsiniz? Yəqin ki, şəhərimizdə ilk dəfədir olursunuz. Özümü çox yaxşı hiss edirəm. Sizin şəhərin gözəl havası var, səhər-səhər mən belə duydum. Bəli. Çox təmiz havası var. Yaraşıqlıdır. Yəni, gözəl işlər görünüb. Yəni, ilk baxışdan görünür bunlar. Hörmətli tamaşaçıların diqqətinə çatdıraq, son illərdə səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidməti Azərbaycanın bir çox bölgələrində
Yerli rayon icra hakimiyyəti ilə birgə silsilə tədbirlər həyata keçirir. Vətənin müdafiəsini hazıram adlı tədbirlə bugün Yevlaxta şəhərində baş tutacaq və bu verilişin dərhal ardından siz həmin konsert proqramında çıxış edəcəksiniz. Şəmsdan müəllim, bu istərdim ilk olaraq tədbirin əsas məqsədi, məramı barədə bizə bilgi verəsiniz, məlumat verəsiniz. Azərbaycan Respublikası səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidməti rayon, şəhər, icra hakimiyyətləri ilə birgə vətənin müdafiəsinə hazıram adlı belə silsilə tədbirlər keçirir. 60-dan çox rayonda artıq bu tədbirlər baş tutubdur, yüksək səviyyədə uğurla. Və əlbəttə ki, bu tədbirlər böyüməkdə olan nəslin yaddaşında çox gözəl bir iz bıraxır, onların vətənpərvər ruhda böyüməsinə təkan verir. İndi növbəti tədbirimiz də bugün Yevlax rayonunda Heydər Əliyev adına mərkəzdə saat 11-də baş tutacaq. Düşünürəm ki, sizi sevənlər, vətənpərvər ruhda olan bütün azərbaycanlılar orada səbirsizliklə saat 11-in başlamağını gözləyirlər ki, sizi o səhnədə görsünlər. Çox sağ olun. Bəli, yəni icra hakimiyyətinin başçısı da iştirak edir tədbirlərdə, rayonla bərabər. Həm orta məktəb şagirdləri, əsasən də yuxarı sinif şagirdləri, hərbi müəllimlər, veteranlar, ziyalılar, yəni ümumiyyətlə, Heydər Əliyev mərkəzi də çox gözəl təmir olunubdur, geniş işıqlı zalı var, çox bəyəndik, biz dünən gəldik, dünən məşqlərimizi elədik, indi bugün də inşallah tədbirimizi keçirəcəyik. Biz deyilə həmin tədbirdə iştirak edəcəyik, sizi maraqla o anları gözləyirik. Həm də həmin anları işıqlandırıb, yenidən efirə yayımlayacaq. İnanın, dünəndən biz deyəndə ki, Şəmistan ən zamanlı bugün qonağımızdır. Nə qədər insan dedik ki, mümkün olar gələk canlı-canlı elə veriliş gedəndə oradan izləyək. Biz də vurguladıq ki, əgər izləmək istəyirsinizsə, elə Heydər Əliyev sarayında konsert proqramı olacaq. Orada özünüz gəlib iştirak edə bilərsiniz. Yəni, yolunuzu səbirsizliklə gözləyən bizim qədər, səbirsizliklə gözləyənlər çoxdur. Mən illərdir televiziyada fəaliyyət göstərirəm bu kanalda, yəni Ayrı Baranda. Və sizinlə dəfələrlə söhbətlərimiz olub. Nəhayət ki, o gün gəldi, yetişdi, bugün qonağımız oldunuz. Əgər bugün qonağımızsa, suallarımız çox olacaq. Ümid edirəm, suallarımızla sizi yormayacaq. Çünki bizə də maraqlı gələn, izləyicilərimizə də maraqlı gələn məqamlar çoxdur. Şəmsdən müəllim, ilk olaraq tədbirdən bəhs etdik. İl yeni başlayıb. Yevlaxdan sonra bu tədbir hansısa rayonlarda, şəhərlərdə nəzərdə tutulub, yoxsa? Əlbəttə, gələn ay, məsələn, fevralın 16-sında Neftçalar rayonundadır və belə silsilədə davam edir. Yevlax rayonu bizim bu müharibədə, yəni 90-cı illərin əvvəllərində çox fəal iştirak edib rayon əhalisi. Yəni, mən bunu canlı şahidiyəm. Çünki birbaşa sərhəddə olmasa da, amma bu müharibəni olduğu kimi yaşayıb. Və Yevlaxlılar çox fəal iştirak edib. Bu vaxt hələ könüllərdən ibarət nə qədər dəstələr Yevlaxdan gələnlər vardı. Yəni, Yevlax rayonu müharibə vaxtı qaynar bir rayon idi. Yəni, bütün buradan gəlib keçirdik biz Ağdərə istiqamətinə gedəndə. Hardasa bir 120 şəhid verib Yevlax rayonu. Milli qəhrəmanları var. Yevlax rayonu həmişə vətənpərvərliyi ilə, sadə zəhmətkeş insanları ilə fərqlənibdir. Yəni, bunu da demək özümə borç bildim. Belə deyək də, məqsəd o zaman Yevlağın, Yevlaqda bu konsert proqramının keçirilməsində ilk məqsədlərdən biri budur. Bəs Yevlaqdan sonraki dayanacaq hansı bölgə olacaq? Harada bu konsert proqramı baş tutacaq? Neftçalı rayonu, bəx. Neftçalığın ardından davam edəcək. Yəni, bir təsdiq olunmuş dövlət səviyyəsində prezident aparat tərəfindən təsdiq olunmuş siyahı var. Böyüməkdə olan nəsil üçün çox böyük əhəmiyyəti var bu tədbirlərin.
Siz tedbirde iştirak etseniz bunu göreceksiniz. Biz geçen yıl Ağdaş rayonunda böyle bir tedbir geçirdik. Sizin televizyada geniş bir lent aldı, yayınladı. Yani sağ olsunlar. En zamanda Bərdə şəhərində də olmuşuz keçən. Bərdə şəhərində. Həmkarım cəsarət etdi ki, mən izlədim şəxsən. Bərdədə də oldu tədbirimiz, gəlmişdiniz. Şəmistan müəllim, yəqin ki, siz də mənimlə razılaşarsınız. Şəmistan əlzamanlı deyəndə ilk olaraq yaddaşa həkk olunan, yada düşən bir his var, vətənpərvərlik hissi. Sizin düşüncələriniz də bizim üçün önəmlidir. Sizcə vətənpərvər ruhun aşılaması istiqamətində daha hansı addımlar atılmalıdır? Vətənpərvərlik istiqamətində işlər görülür. Bəli. Yəni, mən tez-tez məktəblərdə oluram, görüşlərdə oluram. Və mən bunu şahidi oluram ki, necə gözəl bizim böyük məktəb olan nəsli bu istiqamətdə yetişdirirlər, müəllimlərimiz, məktəblər. Mənim şəxsi fikrimdir. Sadəcə olaraq, böyük məktəb olan nəslə biz tariximizi olduğu kimi anlatsaq, o bəs edər. Bəli. Yəni, bizim tariximiz qəhrəmanlıqlarla doludur. Şəmistan müəllim, hal-hazırda da izləyicilərimiz sizin o konsert proqramlarından olan görüntülərinizi izləyirdilər. Və mən bir sualı sizə ünvanlamaq istəyirəm. Çünki burada sizin fikirlərinizi bilmək, inanın ki, mənim qədər bizi indi hal-hazırda izləyən izləyicilərə də çox maraqlıdır. Ümumiyyətlə, Şəmistan əlzamanlı gənclik illərində heç düşünübmü ki, nə vaxtsa vaxt gələcək, bütün hərbi hissələrdə onun mahnısı səslənəcək, xalq məhz onunla birlikdə igid əskər möhkəm dayan deyəcək? Yox, əlbəttə yox. Mən heç vaxt mahnı ifa edəcəyim ağlıma gəlməzdi. Çünki bu mahnılar müharibə dövründə yarandı, təsadüfən. Baxmayaraq ki, mən özüm aktorluq fakültəsini bitirmişəm. Azərbaycan Dövlət Radiosunda diktor işlədim. Sonra televiziyada, Azərbaycan Dövlət Televiziyasında çalışdım. O zaman müharibə başlamışdı. 92-ci ildə Müdafiə Nazirliyindən müraciət eləmişlər Teleradio Verilişləri şirkətinə ki, bizə belə bir səs lazımdır, belə bir diktor lazımdır ki, bu xalqı səfərbər eləyə bilsin, qələbəyə səsləsin. Və bir neçə nəfərin namizədliyi var idi. Məni bəyəndilər, məni seçdilər. 92-ci il iyul ayının 7-sində İlk dəfə hərbi geyimdə mən Azərbaycanda ekranlarda göründüm, hərbi diktor kimi. O vaxt bilirsiniz, özəl televiziyalar yox idi, radiolarda yox idi. Ancaq bir Azərbaycan Dövlət Televiziyası vardı, bir də Azərbaycan Dövlət Radiosu vardı, bir də Araz Radiostansiyası vardı. Və bütün bu xəbərlər, cəhbə xəbərlərini xalqa mən söylüyordum, cəhbədəki vəziyyəti. Həm televiziya vasitəsilə, həm də həmin radiolar vasitəsindən. Bakı şəhərində, haradasa bir 7 yerdə yüksək səviyyəli belə səs gücləndirici qurğular qoyulmuşdu. Mənim radiodakı çıxışlarım gün ərzində bir neçə dəfə təkrar həmin o qurğular vasitəsilə Bakının bu insanların gür olduğu toplar, məsələn, dəmir yolu vazalında vardı, yadımdadır, mərkəz onvermanın ətrafında vardı. Yəni, belə bir işlər görülmüşdü o vaxtı. Təsadüfən 93-cü ildə mən İgid Əsgər Möhkəm Dayan mahnısını ifa etdim. Onun haqqında da mən demişəm, amma bir-iki cümlə yenə deyim. Azərbaycanın milli qəhrəmanı, mənim də yaxın dostum Yusif Mirzəyib. Onunla bərabər biz müalicə alırdıq. Müharibənin fəsadları vardı, yəni ikimiz də bir otaqda, xəstəxanada qalırdıq. Onun böyrəkləri sıradan çıxmışdı. Yusif Ağdərədə o zaman yerləşən hərbi hissənin arxa cəbhə üzrə müavini idi. Mən də
Ağdara'da Çıldıran kendi uğrunda giden dövüşlerde iştirak etmiştim. Benim yanımda mermiler patlamıştı falan. Böyle biraz təsir olmuştu benim. Böyle de sağlamlığıma o böyle. Ve hemen hastahananın hekimi Şahin Musaoğlu tez bizi ziyaret edirdi, çay içirdi, söhbət edirdi. Ve bir defa da bir mahnı yazmışam dedi. Ve zümzüm elədi. Səhv etmirəmsə bir neçə mahnınız Şahin Musaoğlu'nun sözlerine. Bəli, bəli, bəli. İki dəskər möhkəm dayandı, zümzüm elədi bizə. İlk elə baxışdan hiç məni cəlb etmədi bu mahnı. Çünki mən mahnı ifadçısı da deyildim. Ama Yusuf çok hoşuna geldi. Yusuf Odun Alov'un içinden gelmişti. Dedi, doktor ne güzel mahnıdır. Başladılar ikisi bir yerde bu mahnını müzakirə eləməyə, məşq eləməyə. Şahin zümzüm eləyirdi. Yusuf da əsker addımlarından bir, iki, sol belə başladı otaqdadır. Gördüm, bu bir neçə dəfə təkrar oldu. Dedim, Yusuf doğrudan xoşuna gəlir bu mahnı. Dedi, bilirsən ne güzel mahnıdır bu. Mən də zarafatla dedim ki, əgər sənin xoşuna gəlirsə, bu mahnını mən ifa edəcəm, özü də sənə hitap edəcəm. Həmin vaxtda Yusuf göstərdiyi, Yusuf'un göstərdiyi o qəhrəmanlığa görə komandanlıq Azərbaycanın milli qəhrəmanı adına layiq görmüşdü və sənədləri gəlmişdi, məsələ həll olmalı idi bir neçə günə. Yusuf çox igid adam idi. Bu da inandı, söz verirsen dedim, söz veririm. Ve biz ayrıldık, Yusuf qayıtdı Ağdəriyə, mən Müdafiə Nazirliyinə. Sonra bir neçə dəfə gəldi ki, nə oldu mahnın axırı? Mən də hər dəfə ləngidirdim, mən oxumaq istəmirdim. Ona görə ki, düşünürdüm ki, məndə alınmaz axı, mahnı ifaçılı o hara, mən hara. Bir dəfə də mənə dedi ki, həmin mahnını mən tabiçiliyimdə olan əskərlərə əzbərlətdirib, Ağdəriyə doxdururam. Bəli. Mən biraz həvəsləndim, dedim, necə alır, dedi, çox gözəl. O vaxtı da, bilirsiniz, bizim milli marşlarımız yox dərəcəsindeydi. Vətənpərvəri mahnılarımız yox dərəcəsindeydi. Çünki yeni müstəqil olmuşduq, bizim mahnılarımızın hamısı Sovet ölkəsindən bağlıydı. Bu biraz mənə həvəsləndirdi. Sonuncu dəfə də gəldi, nə oldu mahnı? Mən göstərdim, belə çap olunmuş vəziyyətdə, dedim, görürsən, burada da yazılıb, Azərbaycanın milli qəhrəmanı, mənim əziz dostum, qardaşım Yusuf Mirzəyevə ithaf edirəm. Dedim, bu yaxın günlərdə oxuyacağım. Bir neçə gündən sonra Yusuf şəhid oldu. Əlbəttə, mənim üçün böyük itki idi, bir yaxın dost itirdim. Və Azərbaycan üçün də böyük bir itki idi, belə bir qəhrəman oğlu itirmək. Və biz Yusuf haqqında Vətən Sənə Oğul dedi adlı bir yarım saatlik veriliş hazırladıq hərbi studiya olaraq. Onda elə dostlar dedi ki, bəlkə sən bu mahnını ifa edəsən. Dedim, axı, məndə alınmaz. Dedi, yox, indi ifa elə. Yaxşı alınsa da alınmasa da, dinləyərik Yusufu yadasalarıq. Və belə bu müraciətlə də getdik. Tele şirkət rəhbərliyinə, o da dedi, çox maraqlılar mənə dedi, bəlkə bir yoxlayasın. Zəng etdi, musiqi baş redaksiyasının baş redaktoru, bəstəkar Adil Bəbirov gəldi. Zəng elədilər, xalq qarşısında Faiq Sücəddinova. Səs yazma studiyası o vaxtı Bakıda bir yerdə idi. Keçmiş Fəaliyyətov küçəsində. O da tele şirkətin nəzdində idi o səs yazma. Faiq müəllim də ora rəhbəri edirdi. Faiq müəllim bizi qarşıladı. Bəli. Dedi, nə məsələdir? Şahinlə biz də dedi, belə bir mahnı yazmışıq. Şahin zümzüm elədi. Dedi, burada nə lazım? Dedi, bir gitara lazım. Bəli. Gitara orada bir Həmdullah adında bir oğlan vardı, gitara çalırdı. Onunla yarım saat məşq etdik. Faiq müəllim dedi ki, indi siz sual verdiniz, maraqlı söhbətdir sizin üçün də, bu tarixi bir söhbətdir. Bəli, bəli. Faiq müəllim dedi ki, yaxşı, bu musiqi necə olacaq ortada? Mən dedim ki, fit geçsin. Dedi, nə fit? Dedim, əlbəttə fit geçsin də. Dedi, şu fit nədir? Dedim, vallahi Faiq müəllim, heç nə olmaz. Gəlin, bu mahnının ortasında biz fitlə müşahidə edək. Hərbi mahnıdır. İkinci Dünya Müharibəsində belə mahnılar vardı. Ən çox məşhur ifaçı da Mark Bernes ifa edirdi. Və mən orada fitin müşahidətinlə, gitara ilə mahnılar dinləmişdim.
Dedi, fiti kim çalacak? Dedim ben. Aa, böyle kaldı. Dedim, vallahi yaxşı olacak. Ben girdim stüdyoya. Girdim stüdyoya. Bu mahnını ifa ettim. Bu Həmdulla da müşayiət elədi. Və həmin variantı gətirdik. Teleşirkət rəhbərliyi də bəyəndi, dedi, efirdə səsləndirək. Yusif haqqında hazırladığımız o verilişin sonunda bu mahnı səsləndi və təbii ki, bunun üstə də biz Yusifin görüntülərini, müharibə görüntüləri belə yığmışdıq. Yəni, heç ki bilmirdi ifa edən mənə. Neçə aylar bilinmədi. Gördüm, qəzetlər yazdı, bəyənilibdi bu mahnı və ondan sonra davam etdik. Çağırır vətən, 1-ci batalyon, cənab leytinant, vətən əmanəti, şahinlər və s. və s. və s. bu mahnıları yazmağa başladıq və ehtiyac da var idi. Sonra bu mahnıları biz kaset halında buraxdıq, orduya dağıtdıq, əskərlərim istifadə eləsin və sonralar disk halında da yenə. Həqiqətən, səngərlərdə olan əsgərlərin görüntülərini birdən izləyirik. Onlarda marş halına gəlib bu ifalar. Necə sevə-sevə, ürəkli şəkildə oxuyurlar, ürəkləndirir. Nə yaxşı ki, bax, o zaman sizə dəstək olublar. Siz bu yolda addımlamışsınız. Belə bunlara əsər deyək də, mən adi mahnı kimi yanaşa bilmərəm. Əgər bugün Azərbaycanın ilk hərbi vətənpərvərlik mahnılarıdırsa bunlar, bunlara əsər kimi yanaşmaq lazımdır. Çox sağ olun. Sağ olun ki, yaşatmışsınız bax bu ifalarda o anları. Və biz növbəti ifaya keçid alacaq. Bəli. O zamana qədər isə mən istərdim növbəti bir sualı cavablandırasınız. Sizin yaradıcılığınızı izləyərkən görürük ki, həm də türkçülüyü, turançılığı təbliğ edirsiniz. Bizim üçün çox maraqlıdır. Türk dövlətlərindən olan ifaçılar da varmı belə? Onlarla münasibətləriniz varmı? Birgə layihələr düşünürsünüzmü? Çox maraqlı suallardır, bəyəndim. Əlbəttə var. Mənə qədər də olub, indi də var. Sadəcə... Bu istiqamətdə də bəzi işlərimiz var. Niyə? Çünki bu bizim kökümüzdür, milli mənsubiyyətimizdir. Bilirsiniz, Sovet hökumət illərində harcısı bir 70 il bu unudulub, silinib, milli kimliyimiz yəni. Bizim milli düşüncə sahibləri, aydınlarımız hamısı qətlə yetirildi. Və biz bu təzədən bu ruhu, bu soy kökü oyatmaq istədik. Yəni, böyüməkdə olan nəslə keçmişini anlatmaq istədik. O vaxt rəhmətli xalq şairi Bəxtər Vahabzadəyə də müraciət elədim ki, belə bir şeir yazın, mən oxuyum ki, bu millətin keçmişi nədir, haradan gəlmişik, biz kimik? O da sağ olsun, mənim sözüm yerə salmadı, bir şeir yazdı. Çıxıb Ergenekondan biz Göytürkə yol aldıq. Ötükəndə yurt salıb, bozqurt olub, ucaldıq. Altaydan üç qitəyə varıb xol budaq atdıq. Qılınç izlərimizlə biz tarixlər yaratdıq. Bax, belə gözəl bir şeir yazdı, Bay Yurdumadan da, yəni internetdə də var, YouTube-da. Sonra Şahin buna musiqi yazdı, mən bunu da oxudum tədbirlərdə. Yəni, əlbəttə ki, hər bir kəs, hər bir millətin nümayəndəsi öz keçmişini, öz soy kökünü bilməlidir. Bu bizim haqqımızdır. Sonra qaldı sualın o biri tərəfinə. Əlbəttə, mən çox oluram. Türkiyədə, Avropada, Orta Asiyada bu tədbirlərdə bu ruhda oxuyan, yəni ifa edən sənətçilərimiz çoxdur. Keçən il Macaristanda böyük Turan qurultay oldu. Atilla'nın şərəfinə bilirsiniz. Orada Azərbaycandan da böyük nümayəndə heyəti vardı. 300 min nəfər iştirak edirdi, təsəvvür. 300 min nəfər. At yarışları, bütün Türk dünyasının bayraqları, çadırlar qurulmuşdu. Mən də milli formada orada çox gözəl böyük bir konsertim oldu. Hətta Allah şəfa versin, bizim gözəl bəstəkarımız Tahir Əkbər Atilla toprağı sözlər Rəyana Qurbanlıya aiddir. Gözəl bir musiqi yazmışdı. Mənim üçün mən orada ifa etdim. Çox böyük bir rezonans doğurdu. İndi yenə əlbəttə Türkiyə mən gedirəm, gəlirəm. Bu mahnılar ölməzdir. Yəni, bu mahnılara ehtiyac var. Və indi böyüməkdə olan nəsil soruşmur ki, ata mən, biz kimik? Artıq bilir. Bəli. Bu barədə yazılır, bizim tarixçilərimiz yazır, televiziyalar təbliğ edir. Yəni, bu çox önəmlidir.
Sağ olun. Bu suala görə mən yəni çox ürəyimdən oldu bu sual verdiniz. Şəmistan müəllim, mən qeyd edərdim ki, sizin hər bir mahnınız demək olar ki, dəyərlidir. O belə bir deyim var, qızıldan dəyərli bir necə deyərlər sərvət dəyərindədir. Və xüsusilə də sizin mahnılarınızı səmimi bir etiraf edim. Mən hərbi xidmətdə olan vaxtlara qədər demək olar ki, sizin mahnılarınızla tanış olmamışdım. O çətin anlarında məhz sizin mahnılarınız bizə bir ruh yüksəliyi bəxş edirdi. Çabuk büyü, çabuk yetişti zulu. Düşman gezen Karabağ'da gez oğlu. Gez oğlu. Vatanına göz dikeni ez oğlu. Dostun kim, düşman kimsiz oğlu. Tarihini, şerefinle yaz oğlu. Senden gider sonsuzluğa yol oğlum, salmalısın dört bir yana kol oğlum. Ekmeğini ac olanla öl oğlum, haram yeme hak uğruna öl oğlum. Çabuk büyü, çabuk yetişti zulüm. Düşman gezen bu dağlarda gez oğlum. Çabuk büyü, çabuk yetişti zulüm. Gezen Karabağ'da gez oğlum, gez oğlum. Vatanına göz dikeni ez oğlum. Dostun kim, düşmanın kimsiz oğlum. Tarihini şerefinle yaz oğlum, yaz oğlum. Can oğlum, mehriban ol, insanları sev oğlum. Çabuk büyü, çabuk yetişti zulüm. Düşman gezen bu dağlarda gez oğlum. Çabuk büyü, çabuk yetişti zulüm. Düşman gezen Karabağ'da gez oğlum. Gez oğlum, vatanına göz dikeni ez oğlum. Dostun kim, düşmanın kimsiz oğlum. Tarihini şerefinle yaz oğlum, yaz oğlum, yaz oğlum.
vatanına göz dikeni ezulu. Dostun kim, düşmanın kimsiz oğlu. Tarihini şerefinle yaz oğlu, yaz oğlu. Tarihini şerefinle yaz oğlu. Tarihini şerefinle yaz oğlu. Nəsihət xarakteri daşıyırdı bu ifa. Demək olar ki, bütün türk oğullarına həsr olunub. Şəmistan müəllim, bugün Türkiyə ordusu Suriyanın şimalında Afrin bölgəsində terrorçularla mübarizə aparır. Biz televiziyada, internet saytlarında bunu izləyirik. Bizə qürur verən, bizi ruhlandıran isə türk əskərinin milli qəhrəmanımız Mübariz İbrahimovu özünə örnək seçməsidir. Sizin repertuarınızda necə? Mübariz İbrahimova həsr olunmuş mahnılar varmı? Var. Var. Mübariz İbrahimov mənim üçün vətənsevərliyin, qəhrəmanlığın simvoludur. Bilirsiniz, o mövzudan həmişə danışanda mən kövrəlirəm. Yəni, görünməmiş bir igidlik, görünməmiş bir cəsarət və bu cəsarəti ilə nəinki Azərbaycana, bütün türk İslam dünyasına böyük şöhrət verməkdir. Mübariz haqqında İslam dünyasında da məlumat var, danışılır. Və zaman keçəcək, daha geniş danışılacaq, dastanlar yazılacaq. Belə də 21-ci əsrin qəhrəmanı. Bu canlı bir qəhrəmanı. Yəni, biz adətən bu filmlərə baxırdıq, Rainbow filan, bunlar kinolardır. Bu canlı bir qəhrəmandır. Və təbii ki, mən də bir canə qala bilməzdim. Şair dostum Mürvət Qədimoğluna müraciət elədim. O da bir şeir yazdı, yəni Mübarizin o məktubuna əsasən. Emil Minyaşıb, yəni bir musiqi yazdı. Mən ifa etdim, mənim yaradılımda var. O, yəni, internetdə də var. Ona görə Mübariz görürsünüz, həm Türkiyədə böyük bir qəhrəmanlıq simbolu, örnəkdir, nümunədir. Əlbəttə, bu xalqımızı daha da şöhrətləndirdi. Böyüməkdə olan nəsil üçün bir qəhrəmanlıq, yitlik simbolu oldu. Bütün böyüməkdə olan gənclər hamısı özünü Mübarizə bənzədirlər, ona oxşadırlar. Yəni, Mübarizin dəyəri bir də budur, özündən sonra belə bir qəhrəmanlıq nümunəsi göstərdi. İllər keçəcək, daha da bu sürətlənəcək. Mübariz haqqında əfsanələr dolaşacaq. Bəli. Yəni, necə ki, bir... indi Koroğlu'dan, Babək'dən danışırıq. İllər keçəcək. Yəni, bu bizim gözümüzün önündə canlı bir qəhrəmanlıq. Bəli. Yəni, bu qəhrəmanlığın ölçüsü yoxdur. Şəmistan müəllim, bu mövzu demiş, hər zaman söhbət edəndə, xüsusilə bir, necə deyilə, xəbər, məni fərəhləndirir, qürurlandırır. İnsanın özündən asılı olan və asılı olmayan şeylər var. Təbii ki, bu mənim özündən asılı olmayan bir şeydir. Onun bağlı olan xəbərlərdən birində belə yazılmışdı ki, düşmənlərimiz, mənfur düşmənlərimiz, ermənilər onun cansız bədəninə belə yaxınlaşmağa, ona baxmağa qorxurlar. Bunun özü nə deməkdir? Bunun özü qəhrəmanlıq salnaməsi deməkdir. Bir tarix deməkdir ki, Mübariz İbrahimov həmin günlərdə o tarixi yazdı və özündən sonrakı nəsillərə ötürdü. Və biz o qəhrəmanların sayəsində qələbə xəbərlərini gözləyirik. Hər birimiz, bütün Azərbaycan, Azərbaycanı sevən bütün dövlətlər, o qələbənin gələcəyinə inanırıq və o günü səbirsizliklə gözləyirik. Mən bilirəm, siz özlüyünüzdə o anları yaşamış canlı şahid olaraq tamamilə başqa hisslərlə gözləyirsiniz. Bax, o qələbəni eşidəndə mənə çox maraqlıdır. Hansı ifanı səsləndirəcəksiniz? Və yaxud yenidən qayıdıb hərbi diktor kimi qələbə xəbərini siz çatdıracaqsınızmı? Bu fikir varmı sizdə? Yox, indi kim çatdıracaq o məlum deyil. Yəni, mənim üçün önəmli odur ki, bu qələbə xəbəri çatdırılsın. Fərqi yoxdur kimin dilindən. Yəni, mən bilirəm buna deməkdir. Xalqımız bunu səbirsizlə gözləyir və biz minlərlə evlatlar itirmişik, say seçmə oğullar itirmişik. Nə qədər bu müharibədə əlil olanlar var və
bizim şəhidlərimizin ruhu şad Bəli. Olar. Bu, böyük bir qələbədir, böyük məsələdir. Mən hələ hərbi diktirişdədiyim illərdə Bəli. Özüm üçün qələbə mətnini yazmışdım. Mən təsəvvür edirdim ki, qələbədir. Mən xalqın qarşısına çıxıb televiziya vasitəsilə bu xəbəri çatdırıram. Bir qısa bir mətnidir. Mən onu təhlükdə məşq eləyən zaman mən özümü saxlaya bilmirdim, hönkürürdüm. Bu hönkürtünün içində bir böyük kədər vardı. Bu hönkürtünün içində bir qələbə sevinci vardı. Mən dərk edirdim ki, bu qələbə xəbəri nə deməkdir xalqımız üçün? Bəli. Bilirsiniz, nə deməkdir? Ancaq, əlbəttə ki, bu qələbə xəbəri olacaq. İndi bizə məlum olan olmayan səbəblərdən, daxili çəkişmələrin, o dövrün səriştəsizliyinin, mənəm-mənəmliyin, siyasi oyunların qurbanı oldu, yoxsa xalqımızın ruhu qarşısına dağlar da tab gətirə bilməzdi. Təəssüflər olsun ki, biz o qələbəni təmin edə bilmədik. Amma bilirsiniz, keçmişdə də müharibə tarixlərində var ki, müvəqqəti geri çəkilmələr olub, müvəqqəti uğursuzluqlar olub. Keçən il, yəni keçən il aprel ayında bəli, bəli. Aprel ayı döyüşlərində baxın, neçə illərdən sonra Azərbaycan ordusu düşmənə elə bir zərbə vurdu, öz gücünü, qüdrətini göstərdi. Bəli. Yəni, əgər Ali Başkomandan əmri verərsə, Azərbaycan ordusu bir neçə günün içində bütün işğal altında qalan torpaqlarımızı azad edə bilər. Buna qadirdir. Bizim özümüz də, biz özümüz hər birimiz bir əskərik. Və o zaman gördünüz, xalqımız bir yumruq üçün birləşmişdi, əhval-ruhiyyə necə yüksək idi. Aprel ayının ikisində mən də daxil olmaqla bir qrup ehtiyatda olan zabit Bəli. Səfərbərlik xidməti və müdafiə nazirinin xəttindən ön cəbhədə idi. Səngərdə idi. Döyüşdə iştirak edən əskər zabitlərimizlə söhbət edirdi, Bəli. Görüşürdü. Əhval ruhu o qədər yüksək idi ki, döyüşə getmək üstündə bəhsə girirdilər. Dedim, şükür ya Rəbbim, yəni bu ruh əksinə daha da yüksəldi. Əsas ruhdur. Mən həmişə deyirəm, yenə deyirəm, deyəcəm. Qələbəni təmin edən kamil var. Əlbəttə ki, birincisi vətənə olan sevgidir. Bizim xalqımız vətənsevər xalqdır. İkinci amil də düşmənə nifrət. Nifrətdir ki, bizim dədə-baba doğma torpaqlarımız, bütün o Qərbi Azərbaycanda daxil olmaqla, İrəvanda daxil olmaqla işğal altındadır. Və ona görə də biz bu işğalla barışmırıq, barışmayacaq və biz torpaqlarımızı azad edəcəyik. İnşallah ona gedir. Və mən yenə də deyirəm, Türkiyə ordusu Afrinə girdi. Niyə girdi? Girdi öz təhlükəsini təmin etmək bəli. Üçün. Türkiyə üçün bir təhlükə mənbəyidir. Bəli, bəli. Və bundan əvvəl Kərkük məsələləri nə oldu? Türkiyənin münasibəti Kərkük məsələndə də yenə Türkiyə qalib çıxdı. İnşallah. İnşallah. Türkiyə ordusu Azərbaycan ordusu ilə bərabər Qarabağa da girəcək. Bə buna da az qalır. İnşallah. Çox gözəl bir belə deyək. Arzu ilə sağollaşırıq. Çünki qardaş dövlətdir. Bəli. Yəni bizim dövlət başçımız da deyir, Türkiyənin dövlət başçısı da deyir. Bizim kədərimiz də birdir. Sevincimiz də birdir. Rəhmətli Atatürk də deyir. Bəli, bəli. Azərbaycanın sevinci bizim sevincimiz, kədəri bizim kədərimizdir. Biz eyni millətik. Yəni ona görə xalqımız əmin olsun. Biz yəni tək deyilik bu istiqamətdə. Çox sağ olun Şəmistan müəllim. Çox sağ olun ki, bugün gəldik. Bir araya toplandıq və təbii ki, efir vasitəsilə düz vurğulayırsınız. Təbliğat xarakteri daşıyır bu söhbətlərin hər biri. Bu vətənpərvərlik hissinin bir az da aşılanmasında bir damla da olsa yenə də bir töhfə verdik hamımız birlikdə. Təşəkkürümüzü bildiririk. Təşəkkürümüzü bildiririk və bir misal demək istəyirəm. Vətən mənə oğul desə nə dərdim? Mamır olub qayasında bitərdim. Hər birimiz hər zaman çalışmalıyıq ki, vətənin oğul dedişlərinə olaq. Bax, bu dəyərli sözlərdir. Bunu heç bir zaman yaddan çıxartmaq lazım deyildir. Elə bu dəyərli sözlərlə də və gözəl bir ifa ilə də verilişimizi sonlandırırıq. Növbəti efirlərdə görüşmək ümidilə. Sağ olun, mən də sizə uğurlar arzulayıram. Təşəkkür edirəm.
başkomandanın əmir gözlərik. Ali başkomandanın əmir gözlərik. Qəhrəman əskərik, alpərənlərik. Qəhrəman əskərik, alpərənlərik. Yurtları düşməndən azad edərik. Yurtları düşməndən azad edərik. Vətənin uğrunda canla keçərik. Vətənin uğrunda canla keçərik. Üçrəngli bayraqla gedək irəli. Yana yurdumun igid əskərim. Halal olsun sənə südü ananın. Yaşasın hər zaman Azərbaycanın. Düşmən gülləsinə sinə gələrik. Biz sənə hər zaman ana deyərik. Ey mənim vətənim Azərbaycanım. Qurbandır, qurbandır sənə bu canım. Qurbandır, qurbandır sənə bu canım. Səsləyir torpaqlarımız. Qoy yerdə qalmasın nahaq qanımız. Qoy yerdə qalmasın nahaq qanımız. Şəhid oldu neçə qardaşlarımız. Şəhid oldu neçə qardaşlarımız. Hər zaman fədadır sənə canımız. Hər zaman fədadır sənə canımız. Rəhli bayraqla gedək irəli. Yana yurdumun igid əskərim. Halal olsun sənə südü ananın. Yaşasın hər zaman Azərbaycanın. Düşən gülləsinə sinə gələrik. Biz sənə hər zaman ana deyərik. Ey mənim vətənim Azərbaycanın. Qurbandır, qurbandır sənə bu canım. Düşən gülləsinə sinə gələrik. Biz sənə hər zaman ana deyərik. Ey mənim vətənim Azərbaycanım. Qurbandır, qurbandır sənə bu canım. Qurbandır, qurbandır sənə bu